Salam uşaqlar. Bu videoda sizinlə çox bucaqlar mövzusuna baxacağıq, test toplusundan. Testlərin izahına keçməmişdən əvvəl bu mövzunun qaydasını mən sizə izah edeyim. Hansı qaydalar bizə lazım olacaq? Əvvəlcə onlara baxaq, sonra isə testin izahına keçək. Çox bucaqlı. Tərifi bu formadadır. Sadə qapalı sınıq xəttin qonşu tərəfləri bir düz xətt üzərində yerləşmirsə, onda ona çox bucaqlı deyilir. Sınıq xəttin, baxın, qonşu tərəfləri bir düz xətt üzərində yerləşmirsə, bu çox bucaqlıdır. Çox bucaqlının ən azı 3 tərəfi ola bilər. Yəni, 3 tərəfi olan bildiyimiz 3 bucaqlı, 3 bucaq, 3 tərəfi olan çox bucaqlı deməkdir. Bildiyimiz 4 bucaqlı, 4 tərəfi olan çox bucaqlı, 6 tərəfi, 5 tərəfi və s. bunların sayını artırmaq olar. Yəni, çox bucaqlının ən azı 3 tərəfi olmalıdır. Yəni, 2 tərəfi olan çox bucaqlı yoxdur. Tərəflərinin sayı ən az olan çox bucaqlı 3 bucaqdır. Çox bucaqlının 2 növü var. Qabarıq çox bucaqlı, bir də qabarıq olmayan, yəni çökük çox bucaqlı. Qabarıq çox bucaqlı, əgər çox bucaqlının bir tərəfinin uzantısını, bir tərəfinin uzadığını gedib digər tərəfini kəsmirsə, yəni çox bucaqlının özünü kəsmirsə, onda bu qabarıq çox bucaqlıdır. Yəni qabarıq çox bucaqlı bu formada olur. Qabarıq olmayan, yəni çökük çox bucaqlıdır desə, bir tərəfini uzatsaq, misal üçün bu tərəfi uzatsaq, gedib çox bucaqlının özünü kəsəcək. Və yaxud da burada bu tərəfi uzatsaq, gedib digər tərəfini kəsəcək. Yəni qabarıq çox bucaqlar bu formada, çökük çox bucaqlar isə bu formada olur. Misal üçün testimizdən 7-ci testə baxsaq, deyir qabarıq olmayan, yəni çökük çox bucaqlı hansıdır? Variantlardan da aydın görünür ki, qabarıq olmayan, yəni çökük çox bucaqlı A variantına verilibdir. Çünki bir tərəfini uzatsa, digər tərəfini gedib keçəcək. B-dir, D-dir, C-dir, E-dir isə bu variantlar isə qabarıq çox bucaqlara aiddir. Misal üçün 8-ci sualda qabarıq 4 bucaqlı hansıdır? Variantlarda görür ki, A, B, D, həmçinin burada E variantı çökük 4 bucaqlıdır. Ancaq C variantı isə qabarıq 4 bucaqlıdır. Cavab olacaq C variantı. Deməli, dedi ki, qabarıq çox bucaqlının 2 növ oldu. Çox bucaqlının, üzr istəyirəm, 2 növ oldu. Qabarıq çox bucaqlı, qabarıq olmayan. Biz burada əsas baxacaq uşaqlar, qabarıq çox bucaqlara. Qabarıq en bucaqlı, en burada tərəfi bildirir. Misal üçün, 5 bucaqlı da en 5 deməkdir. 6 bucaqlı da en 6, 10 bucaqlı da en 10 olur və s. Baxaq xasiyyələrinə. Birinci, qabarıq en bucaqlının xarici bucaqlarının cəmi 360 dərəcədir. Bu dəyişmir. İstəyir 5 bucaqlı olsun, 6 bucaqlı, 10 bucaqlı, 100 bucaqlı. Yəni tərəflərinin sayı neçə olur olsun, xarici bucaqların cəmi həmişə olacaq 360 dərəcə. Yəni təkrarım, qabarıq en bucaqlı da xarici bucaqlarının cəmi 360 dərəcəyə bərabərdir. 3-6 testimizdən baxsaq 9-cu testdə deyir, qabarıq 10 bucaqlının xarici bucaqlarının cəmini tapın. Olacaq 360 dərəcə. Çünki xarici bucaq dediyi həmişə 360-dır. 10-cu sual, qabarıq 15 bucaqlının xarici bucaqlarının cəmini tapın, yenə olacaq 360 dərəcə. Keçdi ikinci qaydaya. Daxili bucaqlarının cəmi 180 brusun n-2-dir. Daxili bucaqlarının cəmini isə bu düsturdan hesablayırıq. N-də tərəflərinin sayıdır. 5 tərəf olarsa n-yerini 5, 6 olarsa və s. yerini qoyub hesablayırıq. Yəni, daxili bucaqlarının cəmi düsturu 180 brusun n-2-yə bərabərdir. Buna aid bir nümunəyə baxaq. Misal üçün, 8-ci sual. Deyir ki, qabarıq 8 bucaqlının daxili bucaqlarını tapın. Daxili bucaqlarının cəmini tapın. 8 bucaqlı olduğuna görə 17-ci sualda. Deməli, n-imiz 8-dir. Dedi ki, daxili bucaqlarının cəmi düsturu 180 vurulsun n-2-dir. Bu da bərabərdir. 180 vurulsun n-i yenə 8 yazırıq. 8-2. Bərabərdir. 180 vurulsun. 8-dən 2 çıxanda 6. 180-də 6-ya vuranda 1080. Cavab olur deməli 1080 D variantı. Daxil bucaqların cəmini bu düsturunu hesablayırıq. Sonra elə birinci suala baxaq buradan. Birinci sualda. Qabarıq çox bucaqlının daxil bucaqlarının cəmi 1800 olarsa onun tərəflərinin sayını tapın. Dedi ki, qabarıq çox bucaqlının daxil bucaqların cəmi düsturu 180 vurulsun n-2-dir. 180 vurulsun n-2, o da bərabərdir 1800-ə. Çünki daxil bucaqların cəmi, yəni düstur budur, 1800-ə bərabərdir. Ona görə də biz onu 1800-ə bərabər etdik. n-2 bərabərdir. 1800-ü bölürük 180-ə 10. N də bərabərdir. 10-un üstündəki gəlsək,
12. Bizdən tərəflərinin sayını soruşur da olur 12 D variantı. Sonra xarici bucaqlar oldu 360, daxil bucaqların cəmi 180 vur M-2. Baxırıq 3-cü qaydaya. Qabarıq N bucaqlıda bir təpədən çıxan diaqonalların sayı N-3-dür. Bir təpədən çıxan diaqonal, yəni baxın, bu çox bucaqlıdır. 5 bucaqlı çəkdik bura. Bir təpədən çıxan 1-dir. Bir təpə götürük buradan. 1 diaqonal, 2 diaqonal. Deməli, bir təpədən çıxan diaqonalların sayını düstur olur. N çıx 3. Misal üçün, bizdə N-imiz 5 dənə tərəfi var da. Bunun 5 oldu. 5 çıxılsın 3. O da bərabərdir 2. Həqiqətən də buradan 2 dənə diaqonal çəkdik. Bir təpədən çıxan diaqonallarının sayı N-3-dür. Misal üçün, baxın, 13-cü suala. 13-cü sualda deyir ki, bir təpədən çıxan diaqonallarının sayı 20 olan qabarıq çoxbucaqlı neçə tərəfi var? Dedi ki, bir təpədən çıxan diaqonallarının sayının düsturu N-3-dür. N-3 deyir 20-yə bərabərdir. Diaqonalların sayı N çox 3, 20-yə bərabərdir. N bərabərdir. 20-nin 3-ü topluyuruq. 23. Yəni, tərəflərinin sayı olur 23. B variantı. Bəzən uşaqlar bunu qarışdırır. 20 çıx 3, 17 yazırlar. Ancaq uşaqlar, burada N tərəflərinin sayıdır. Bizdən tərəfin sayını soruşur. N çıx 3 diaqonalların sayıdır. N çıx 3 diaqonalın sayı 20-yə bərabərdir. N də bərabərdir 23-ə. Sonra misal üçün 14-cü sual. Bir təpədən çıxan diaqonalların sayı 25 olan qabarıq çox bucaqlı neçə tərəfi var? Bir təpədən çıxan diaqonalların sayı N-3-dür. Deməli, 25-ə bərabərdir. Bir təpədən çıxan diaqonalların sayı 25-dir. N çıxış bərabərdir 25-ə. N bərabərdir 28-ə. C variantı. Deməli, qabarıq çox bucaqlının bir təpədən çıxan diaqonalların sayı düstur oldu. N çıx 3. Diaqonalların sayı, yəni ümumi diaqonalların sayı, bütün təpədən çıxan diaqonalların ümumilikdə sayı N vurulsun, N çıx 3 bölünsün 2-dir. Bu, bir təpədən çıxan diaqonalların sayı düsturu. Bu isə ümumi diaqonalların, bütün diaqonalların sayı N vurulsun, N çıxılsın 3, bölünsün 2-dir. Buna ait bir misal yazaq. Baxaq buradan 35-ci suala. Diaqonalların sayı 20 olan qabarıq çoxbucaqlının bir təpəsindən çıxan diaqonalların sayını tapın. Deməli, diaqonalların sayını 20 verib bir təpədən çıxan diaqonalı soruşur. Dedi ki, çox bucaqlının diaqonalların sayı N çıxılsın, N vurulsun, N çıxılsın 3, bölünsün 2-dir. Deməli, bunun nömrəsi 35. Deməli, bir təpədən çıxan diaqonalların sayı N vurulsun, N çıxılsın, bölünsün 2, bərabərdir 20-yə. Deməli, ümumi diaqonalların sayı 20-yə bərabərdir. Bir təpədən çıxan diaqonalların sayını soruşur bizdən. Onda bunu hesablasaq, n-in kvadratı çıxılsın 3n, mötərizəni vurduq artıq, 2-ni 20-yə vursaq 40, n-in kvadratı çıxılsın 3n, minus 40, bərabərdir 0. Buna viyyətə görə tapsaq n-ləri, müsbət 8, mənfi 5-dir. Çünki hasili mənfi 40 eləmədi, cəmi müsbət 3. 8-lə mənfi 5-in hasili mənfi 40, 8-i mənfi 5-lə toplayanda eləcək müsbət 3. N də tərəflərin sayıdır, mənfi olmaz. N-i götürdük 8. İndi bizə bir təpədən çıxan diaqonalların sayını soruşurdu. Bir təpədən çıxan diaqonalların sayı dedik ki, düstur N çıx 3-dür. N-i yerinə 8 yazırıq. 8 çıxılsın 3, bərabərdir 5-ə. Onda cavab olacaq 5. Diaqonalların sayı düsturuna baxdıq. İndi bir təpədən çıxan diaqonallar bu çox bucaqlını N çıx 2 sayı 3 bucağa ayırır. Bir təpədən çıxan diaqonal N çıx 2 sayda 3 bucaq ayırır. Bax, misal üçün, burada bayaq 5 bucaqlı çəkdik. N-imiz 5-dir. Dedi ki, burada N çıx 2 sayda 3 bucaq ayırır. Yəni, 5 çıxılsın 2, bərabərdə 3 dənə 3 bucaq ayırmalıdır. Həqiqətən də bir təpədən çıxan diaqonal bunu, baxın, 3 dənə 3 bucaqa ayırıbdır. Bir təpədən çıxan diaqonal onu 3 dənə 3 bucaqa ayırır. Bu qaydamız da belə. Sonra, düzgün çox bucaqlı.
Düzgün çox bucaqlı isə bütün tərəfləri bərabər, bütün bucaqları bərabərlən çox bucaqlı deməkdir. Misal üçün, düzgün üst bucaq deyəndə bərabər tərəfli üst bucaq nəzərdə tutulur. Çünki bütün tərəflər də bərabərdir, bütün bucaqlar da bərabərdir, 60 dərəcədir. Ümumiyyətlə, düzgün figur bütün tərəfləri və bütün bucaqları bərabərlən figur deməkdir, yəni çox bucaqlı. Düzgün çox dörd bucaqlı kvadrat deməkdir. Bütün tərəfləri bərabərdir, bütün bucaqları bərabər 90 dərəcə. Düzgün çox dörd bucaqlı deməli kvadrat oldu. Düzgün altı bucaqlı bütün tərəfləri bərabər, bütün bucaqlar da bərabər. Xarici bucaq 60, daxili 120 baxacağıq buna. Yəni düzgün çox bucaqlı bütün tərəfləri və bütün bucaqları bərabər olan fiqur deməkdir. Düzgün çox bucaqlı da daxil bucağını alfa götürsək, tutaq ki daxil bucaq alfadır, xarici bucaq betadır. Götürsək onda bir daxili bucağı tapmaq üçün daxili bucaqların cəmini tərəflərinin sayına bölməliyik. Səbəb bunun daxili bucaqların cəmi dəsturunu biz dedik ki 180 vurur minus 2-dir. Daxili bucaqların cəmini, bütün bucaqların cəmini. Bu n tərəflərin sayı deməkdir. Neçə tərəf varsa o qədər də bucağı var da. Bax bu daxili bucaqların cəmini. Bax bu bucaqların sayına böləndə biz bir dənə daxili bucağı tapa bilərik. Alfa bərabərdir 180 vurur n minus 2 böl n. Yəni daxil bucaqların cəmini tərəflərinin sayına böləndə bir daxili bucağını tapırıq. Xarici bucağını beta götürsək, xarici bucaqların cəmi ümumilikdə 360 dərəcəyidir axı. Xarici bucaqların cəmini, yəni 360 dərəcəni böləndə bax bu bucaqların sayına n saydı. Biz onun bir dənə xarici bucağını tapa bilərik. Və yaxud da bir dənə xarici bucağını n-i tapsaq, n bərabərdir. 360 dərəcə bölünsün, beta olacaq. Yəni 360 dərəcəni bir dənə bucağa böləndə biz onun tərəfinin sayını tapa bilərik. Deməli, misal üçün baxırıq 11-ci suala. 11-ci sual deyir ki, xarici bucağının dərəcəsi 18 olan düzgün çox bucaqlı neçə tərəfi var? Deməli, tərəflərinin sayını soruşur. N bərabərdir. 360 bölünsün alfa. Xarici bucaqların cəmi çünki 360 dərəcədir. 360 dərəcəni bir dənə xarici bucağa bölsək 18-ə bərabər tərəflərin sayı olacaq 20. 12-ci sualda xarici bucağının dərəcəsi 12-dirsə, n-i tapmaq üçün bütün xarici bucaqların cəmi 360-dır. Hər birisi də 12 dərəcədirsə, tərəflərin sayı olacaq 30. 30. Bir də çox bucaqlının daxili və xarici bucaqları şəklə diqqət etsə uşaqlar qonşu bucaqlar əmələ gətirir. Biz də bilirik ki, qonşu bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Yəni, çox bucaqlının daxili və xarici bucaqlının cəmi 180 dərəcəyə bərabərdir. Buradan alfa plus beta bərabərdir 180 dərəcə. Misal üçün, burada deyir ki, hər bir daxili bucağı 150 dərəcə olan çox bucaqlının neçə tərəfi var? İndi 5-ci sualda. Hər bir daxili bucağı, fikir verin, çox bucaqlıdır hər hansı. Daxili bucağı 150 dərəcədirsə, bunun xaricindəki bucaq 180-dən 150 çıxanda olacaq 30 dərəcə. Daxili bucaq 150-dirsə, xaricindəki olur 30 dərəcə. Bu da düzgün çox bucaqlıdır. Hamısı 30-dur da. Tərəflərin sayını tapmaq üçün n bərabərdir. Xarici bucaqların cəmi ümumilikdə 360 dərəcədir. 360-a hamısı 30-30 gedir də. 30-a bölürük ki, bunun tərəflərinin sayını tapaq. 12. Sonra, misal üçün, bu 6-cı sualda. Bir daxili bucağı 140 olan çox bucaqlı neçə tərəfi var? Deməli, daxili bucaq 140 dərəcədirsə, bunun xarici bucağı olacaq 40 dərəcə. Daxili bucaq 140-dır, xarici bucaq olur 40 dərəcə. Tərəflərinin sayını tapmaq üçün n bərabərdir. 360-ı bölürük 40-a, olur 9. Tərəflərinin sayı olacaq 9. Sonra gəldik düzgün 6 bucaqlıya. Düzgün 6 bucaqlı da, bayaq burada qeyd etdiyim, bütün tərəfləri bərabər, bütün bucaqları bərabər olan 6 bucaqlıdır. Çox bucaqlıdır. Xarici bucaqların cəmi çox bucaqdır, 360-dır. 360-ı 6-ya bölsək, xarici bucağını düşür 60 dərəcə. Hər bir xarici bucaq 60, xarici bucaq 60-da 180-dən 60 çıxanda daxili bucaq olacaq 120 dərəcə. Yəni düzgün 6 bucaqlının xarici bucağı 60 dərəcə, daxili bucağı 120 dərəcədir. Bütün tərəfləri bərabər olduğuna görə A
A perimetr 6 tərəfini toplasaq 6 adım. Daxilin çəkimi çevirən radius dostu A kökdə 3 bölü 2. Xaricin çəkimi çevirən radiusu onun tərəfində bərabərdir. Daxilin xaricin çəkimi çevirən radius dostlardır. Bizə bu mövzuda əsas lazımdır bunun diaqonalları. Böyük diaqonal 2 adı. Böyük diaqonal uşaqlar qarşı təpələrini birləşdirən diaqonaldır. Bir böyük diaqonalı bu. Bu qarşı təpələrini birləşdirəm. İkinci böyük diaqonalı bu. Üçüncü böyük diaqonalı budur. Bunlar da hamısı baxın bərabər tərəfi üç bucaq əmələ gətirir. Bax, çox bucağın bütün tərəfləri bərabərdir. A, A. Bütün tərəflər bərabərdir. Diaqonallarda uşaqlar burada bərabər tərəfi üç bucaqlar əmələ gətirir. İndi fikir verin. Burdan bura qədər diaqonalı tapsaq A, A olacaq 2A. Kiçik diaqonal isə qarşı təpələrin yox, qonşu təpələri. Bu qarşı-qarşı olanlar yox, bax bunları birləşdirəndir. Diaqonal, məsəl üçün, bu da kiçik diaqonaldır. Buradan çəksək, buradan çəksək, kiçik diaqonal, bu da kiçik diaqonaldır. Bu tərəfə çəksək, kiçik diaqonaldır. Deməli, kiçik diaqonallarda bunlardır. Kiçik diaqonalı düstürsə kök 3 adı. Deməli, 6 bucağının böyük diaqonalı oldu düsturu 2A, kiçik diaqonal isə kök altında 3 adır. 6 bucaqlı da. Misal üçün, baxaq. Deməli, 19-cu suala. 19-cu sual deyir ki, perimetri 30 olan düzgün 6 bucaqlı böyük diaqonalını tapın. Deməli, perimetri 30 olan düzgün 6 bucaqlı böyük diaqonalı. Perimetrin düsturu dedi ki, 6 A'dır. P bərabərdir 6 A. Bu da bərabərdir 30 A. Onda A bərabərdir 30 6'ya bölsək 5. Tərəfi 5 isə bizdən böyük diaqonalını soruşur. Dedi ki, böyük diaqonalda D böyük bərabərdir 2 A'dır. 2 vurulsun 5. O da bərabərdir 10'a. Böyük diaqonal oldu 10. O 20-ci sualda. 20-ci sualda isə, deməli, perimetri 36 olan düzgün 6 bucaqlının kiçik diaqonalını tapın. P bərabərdir 36. Yenə yazırıq. 6 A bərabərdir 36. 36-nı 6-ya bölsək, A bərabərdir 6. İndi tərəfi 6-dırsa, bizdən kiçik diaqonalını soruşur. D kiçik. Düsturu kök altında 3 A oldu. Kiçik diaqonal. O da bərabərdir. Kök altında 3 vurulsun 6. O deyilir 6 kök altında 3. B variantı. Bu da Y variantı oldu. Deməli, perimetrlər verilmişdi 19-cu sualda 30, tərəfini tapdıq 5. Böyük diaqonal soruşuna görə 2 adı düsturu, 2-yə vurduq 10. Perimetr 36 idi, tərəfini 6 tapdı. Kiçik diaqonal kök 3 adı, o da oldu. A kök 6, 6 kök altında 3. Daha sonra böyük diaqonalı 21-ci suala baxaq. Deməli, böyük diaqonalı bizə verib 4, 21-ci sualda. Böyük diaqonal D böyük bərabərdir 2 A düsturu 4-ə bərabərdir. 4-ü 2-yə bölsək A olacaq 2. 6 bucağın perimetrini soruş. Perimetrdə 6 A-dır. 6-nı vurduq 2-yə eləyir 12. Cavab olur 12 B variantı. 22-də kiçik diaqonal 3 kökdə 3-dür. Kiçik diaqonalın düsturu dedi ki, kök altında 3 A-ya bərabərdir. Kök altında 3 A'nı bərabər edir 3 kök altında 3'ə. Kök düzləri buradan ixtisar aparsaq. A bərabərdir 3'ə. A bərabərdir 3'ü perimetrini soruşur. Perimetri dedi ki 6 A'dır. 6'nı vururuq 3'ə. Gelir 18. 18 də Y variantı. İndi uşaqlar bütün qaydanı mən bu mövzu üçün hansı qaydalar lazımdırsa hər birisini izah elədim. Sualların da əksəriyyətinə baxdıq. İndi hansı suallar qaldısa o suallara baxaq sizlə. Deməli, birinci sualı izah elədim. İkinci sual ondan eynidir. Baxır üçüncü suala. Hər təpədə bir bucaq götürməklə qabarıq 5 bucaqlının 4 xarici bucağının cəmi 325-dir isə 5-ci xarici bucağını tapın. Dedi ki, çox bucaqlının bütün xarici bucaqlarının cəmi, bütün çox bucaqda xarici bucaqların cəmi 360 dərəcədir.
4'ünün cəmini 325 veribsə, onda biz 360'dan 325'e çıxmalıyıq ki, 5-ci bucağını tapaq. 35 dərəcə o da olur D variantı. 4-ünü salıb bundan edib 360'dan 320'ni çıxacaq. 5-ci 6-cı sualı bayaq yazdıq. 7-8'e baxdıq. 9, 10'u dedik bayaq. 11'i 12'ni elədik. 13-14 yazdıq. 15'e baxaq. 4 bucağının 2 bucağının hər biri 115 dərəcədə. 3-cü bucaq 70 dərəcə olarsa 4-cü bucağını tapın. 4 bucağını çəkirik. 2 bucağının hər biri 115 dərəcədir. Tutaq ki, bura 115 dərəcədir. Bura 115 dərəcədir. 3-cü bucaq 70 dərəcədir. Burada olsun 70 dərəcə. 4-cü bucağı tapın. 4 bucağının da bucaqlarının cəmi 360 dərəcədir. Hamısını topluyuruq. 115, 115. Eləcə 230. Üstü də 70 gələndə 300. 300 üstə gəl x, bərabərdir 360-a, x də bərabərdir 60 dərəcəyə. Yəni, 4 bucağının daxil bucaqların cəmi 360 dərəcədir. 3-ünü toplayıb 360-dan çıxmaq ki, 4-cü bucağını tapaq. O da olur 60 dərəcə. 16-cı sual bununla eynidir. İkisini 105-105 götürür, 3-ünü 80 götürür. Bunları toplayıb 360-dan çıxacaq. 17-ci sualı bayaq yazdıq dərsizə, yəni 18 bunun eynidir, 19-20-ni yazdıq, 21-22-ni yazdıq. Sonra düzgün 12 bucağının bir daxil bucağını tapın. Baxaq 23-cü suala. Düzgün 12 bucaqlı. 23-də, yəni enimiz 12-dir. En 12-dir. Bir daxil bucağını tapın. En 12-dirsə, belə, xarici bucağı tapıb daxilini də tapmaq olar. Deməli, 12 tərəfi varsa, xarici bucaq 360 bölünsün 12. O da olur 30 dərəcə. Çox bucağının, deməli, xarici bucağı 30 dərəcədir. Onda onun daxilindəki bucaq olacaq 150 dərəcə. Tərəf 12-dirsə, xarici bucaqların cəmi 360-dır. Yəni, 12 dənə bucaq var xaricdə. 360-ı 12 dənə bucağa bölsək, hərəsində 30 dərəcə düşəcək. Bir xarici bucaq 30-sa, onun daxilindəki də olacaq 150 dərəcə. 24 bundan eynidir. Baxaq 25-ci suala. Eyni bir çevrənin xaricində çəkilmiş düzgün 6 bucaqlının, 7 bucaqlının, 8 bucaqlının tərəfləri A6, A7, A8 olarsa, onların tərəflərinin uzunluğunu müqayisə edin. Eyni bir çevrənin xaricinə baxın. Eyni bir çevrənin xaricindən, tutaq ki, mən 4 bucaqlı çəkirəm. Eyni çevrəni çəkirəm. Xaricindən tərəflərinin sayını artırıram. Fikir verdiniz sizə uşaqlar. Tərəflərin sayı artdıqca tərəflərin uzunluğu neyinə də azaldı. Baxın, 4 bucaqlının tərəfi çoxdur, yoxsa bu çəkdiyim çox bucaqlının tərəfi daha uzundur. Tərəflərin sayı artdıqca bunun tərəfinin uzunluğu da azalır. Tərəfin uzunluğu da azalır. Ona görə tərəfləri sayı çox olanın tərəfin uzunluğu az olacaq. Bizim uzunluğunu müqayisə edin deyir. Deməli, 6, 7, 8. Deməli, ən kiçik olacaq A8, A7, sonra da A6. Bu da Y variantına uyğun gəlir. Sonra 26-cı sualda. Deməli, diaqramda 5 bucağının 4 dənə daxil bucağı verilmişdir. Digər daxil bucağını tapın. Əvvəlcə gəlin 5 bucağının daxil bucaqlarının cəmini hesablayaq. Daxil bucaqlarının cəmi 180 vurulsun n-2 idi. 180 vur 5-2. 180 vurulsun 5-dən 2-ni çıxanda 3. 540. 540 dərəcə. İndi bir bucağını verib, A bucağı 110 dərəcədir. Yəni, 5 dənə bucaqdır da, 5-nin cəmi 540-dırsa, 4-ünü toplayıb 540-dan çıxmalıyam. 5 bucağın cəmi 540-dır, bizə 4-üncünü verib, 5-incini soruşur. A bucağı 110 dərəcə, üstə gəl, B bucağı 130 dərəcə, C bucağı 150 dərəcə, D bucağı 90 dərəcə, üstə gəl, X 5-ci bucaq, bərabərdir 5-nin cəmi 540-a. 150 ilə 130 eləyir, 240. Üstünə 150 gəlsəm, 390. 390 üstə 90 gələndə 480.
plus x bərabərdir 540-a. X də bərabərdir 60-a. 540-dan çıxırıq 480 deyirik. 60 dərəcədə A variantındadır. Sonra 27-ci sual bundan eynidir. Baxaq 28-ci suala. Tərəflərinin nisbəti 3, 4, 6, 8 olan perimetri 84, 4 bucağın tərəflərinin sayını tapın. Sadə bir sualdır. Bir tərəfi 3x götürürük. Birini 4x, birini 6x, birini 8x. Cəmi də 84-də bərabərdir. Perimetri 84 olduğuna görə 84-də bərabər edirik. 10, 18, 21x bərabərdir 84-də. X də bərabərdir 4-də. İndi bizim tərəflərinin sayı x 4-dürsə, 3-ü 4-də bir dəfə 3x-i tapmaq üçün tərəfin biri 3x-dir. 3x-i tapmaq üçün 3-ü 4-də vururuq 12, 4-ü 4-də vururuq 16, 6-ı 4-də vururuq 24, 8-i 4-də vururuq 32. O da D variantına uyğun gəlir. Cavab olur D variantı. 28-ci sual idi bu. Sonra baxaq. 29-cu suala. Sualda 6 bucaqlının perimetrini 40 veribdir. Perimetr bütün tərəflərin cəmi deməkdir. Bütün tərəflərini toplasaq x, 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 4x var. 4x. Üstə gəl, y-ləri toplasaq 4y. Perimetr 40-a bərabərdir. Yəni 6 tərəfinin cəmini bərabər edirəm 40-a. Hər tərəfi 4-ə bölsək, 4x-i 4x, 4y-i 4-ə y, 40-ı 4-ə bölsək 10. X plus y cəmini soruşur, o da bərabər olur ona. B variantı. 30 bunu neyindir? Özünüz işləyərsiniz onu. 31-ci sual. Deməli, daxili bucaqlarının cəmi 1800 olan qabarıq çox bucaqlının diagonallarının sayını tapın. Daxili bucaqların cəmi düzdür, 180 vurulsun n-2. Bərabərdir 1800-dür. Buradan n-2 bərabərdir. 1800-ü 180-ə bölürük 10. N də bərabərdir 12-yə. Qabarıq çox bucaqlının diagonallarının sayını soruşur. Diagonalların sayı düstur dedi ki, N vurulsun, N minus 3 bölünsün 2-dir. N-i yerinə 12 yazırıq. 12 vurulsun. 12 çıx 3 bölünsün 2. Bərabərdir. 12 ilə 2, 6. 6 vurulsun 9. 54. Cavab olur 54. 32-ci sualda yenə bununla eyni şəkildə də işləyərsiniz. 33-cü sual. Daxili bucağı xarici bucağından 5 dəfə böyük olan düzgün çox bucaqlı neçə tərəfi var? Deməli, çox bucaqlının daxili bucaq deyir, xarici bucağından 5 dəfə böyükdür. Xarici bucağını x götürsək, daxili bucaq bundan 5 dəfə böyük olacaq 5x. Daxili bucaqla da xarici bucağın cəmi bayaq dedik ki, 180 dərəcədir. Onda 6x bərabərdir 180. X bərabərdir 30 dərəcə. Bizim tərəflərinin sayını soruşur. Xarici bucaq 30 dərəcədirsə, düzgündə axı, bax, bütün xarici bucaqlar 30 dərəcədir. Bayaq dedi ki, tərəflərin sayını tapanda 360-ı alfiyə bölməlidir 30-a. 360-ı 30-a böləndə 12. Yəni, hər bir xarici bucaq 30-dursa, 360-ı 30-a bölür ki, bunun tərəflərinin sayını tapaq. Cavab olur 12. 34 bundan eynidir. 35-ci sualı bayaq işlədik sizlə. 36-da da eynidir. Baxaq 37-ci suala. Nə 37-ci sualda qabarıq en bucaqlı üçün uyğunluğu müəyyən edin. 5 bucaqlı üçün diagonallarının sayını verib bizə. Birincidə. Enimiz bərabərdir 5-ə. Variantları görür ki, diagonalların sayını verib. Diagonalların sayı düsturu n vurulsun, n çıxılsın 3, bölünsün 2-dir. 5 vurulsun, 5 çıx 3, n-in yerinə 5 qoyuruq, bölünsün 2. 5-dən 3 çıxanda 2 elir, bu 2 ilə gedir, elə qalır 5. İkincidə n-i 7 veribdir. 5, 1-ə C variantı uyğun gəlir. 2-də 7 bucaqlı. N bərabərdir 7-dir. N-i yerinə 7 qoyub hesablayacaq. 7 vurulsun, 7 çıx 3, bölünsün 2. 7 vurulsun, 7-dən 3 çıxanda 4, bölünsün 2.
Sıra ise 2, 7'nin kevranda 14. 14 deməli A variantındadır. Üçüncü də 9 bucaqlı deyil. N bərabər də 9'dur. N-i yerinə 9 yazırıq. 9 vurulsun. 9 çıxılsın 3 bölünsün 2. 9 vurulsun 6 bölünsün 2. 9 3'e vuranda 27. 27 Y variantındadır. Belə, deməli 1C, 2A, 3Y olur. Sadəcə üstünü qoyub yerini hesablayıq. Diagonal üstünü. 38 bunun eynidir. Baxaq 39'a. 39'a. Deməli, N bərabərdir 5. N'ləri veribdir. Daxil bucağının. Bir daxil bucağı. Düzgün qabarıq çox bucaqlıdır. Daxil bucaqlarının cəmini verib. Və s. Biz bunları hesablamalıyıq. Birinci, N bərabərdir 5. N bərabərdir 5 olarsa, deməli, düzgün çox bucaqlıdır. Bunun xarici bucağını tapaq. Alfa bərabərdir 360-ı bölürük 5-ə. 72. 360-ı böldük 5 elədi 72. Yəni bunun xarici bucağı 72 dərəcədir. Xarici bucaq 72 dərəcədirsə, bunun daxil bucağı olacaq. Elə bir şeydir, baxın. Xarici bucaq 72 dərəcəsi, daxil bucaq olacaq 180-dən çıx 72-ni 108 dərəcə. Xarici 72, daxil doldu 108 dərəcə. Bir daxil bucağı 108 dərəcədə D variantında var. Onun D variantı uyğun gələr. Daxil bucaqların cəmini hesablayaq. 180 vurulsun, n minus 2 idi. 5 minus 2. 180 vurulsun, 3. 540 dərəcə. Daxil bucaqların cəmi 540 dərəcədir. Y variantında var. Daxil bucaqların cəmi tapdıq 540 dərəcə. Xarici bucağın 365-ə böldük 72. Xarici 72-sə daxil olur 108. D, Y variantı uyğun gəldi. İkinci də n bərabərdir 6-dır. N bərabərdir 6-dırsa, yenə 360-ı bölü 6-ya xarici bucağını tapaq. 60 dərəcə. İndi bunun xarici bucağı 60-dırsa, 180-dən çıxırıq 60-ı. Elə bir ki, bura 60-dırsa, bura 180-dən çıxıb bunu tapmalıyıq da. 180-dən çıxıq 60, daxil bucaq 120 dərəcədir. Bir daxil bucaq 120 dərəcədir, A variantına uyğun gəlir. Daxil bucaqların cəmini tapsaq, 180 vurulsun N minus 2. 180 vurulsun 4. 720. Bir daxil bucağı 720 dərəcədir. Bu da B variantına uyğun gəlir. Daxil bucaqların cəmi üzr istəyirəm. Daxil bucaqların cəmi 720 dərəcə, o da B variantıdır. Üçüncüdə N bərabərdir 9-dur. Daxil bucaqların cəmini hesablayaq. 180 vurulsun 9 minus 2. 180 vurulsun 6. Biz o da 1048. 1260. 180-i vursaq 6-ya. 1080. Daxil bucaqların cəmi 1080 dərəcələdir. Nəsə hesablamada, üzr istəyirəm uşaqlar, deyirəm axı uyğun gəlmir. Burada üzrüm hesablamada səhv getdi. 180 vurulsun. 9-dan ki çıxan da 6 yazmışam. 7. Eləcə o da 1260 bəli. 1260 C variantı uyğun gəlir buna da. Deməli 1DY, 2AB, 3C. Bunu bitirdik. 39, 40 da bunun eynidir. İşləyə bilərsiniz 40-ı. Sonra baxaq 41-ci suala. Deməli, əslində uşaqlar, 41-ci, 42-ci suallardır eyni sualı. Təkər-təkər bunu yazıb uzatmaq istəmirəm. Düzgün 5 bucaqlı, 6 bucaqlı, enimiz 5-dir, enimiz 6-dir, enimiz 7-dir. Bax, daxil bucaqların cəmini veribdir. Bir də bunu yazıb, daxil bucaq, xarici bucaqını 2 dəfə böyükdür. 360-ı tərəfinin sayını bölməklə, yəni o xarici bucağını, sonra 180-ci daxil bucağını tapa bilərik.
eyni sualdır. Yəni 40 ilə 41 də eyni, 42 də eyni sualdır. 43-ə baxaq. Deməli, birinci də 43-ün birincisində. Elə qoy 44-ü yazaq biz, çünki eyni sualdır elə 44 ilə 43. Deməli, 44-də daxil bucaqlarının cəmini 1620 veribdir. Daxil bucaqlarının cəmi 180 vurulsun n minus 2 bərabərdir 1620. Buradan n minus 2 bərabərdir 1620-ni 180-ə bölsək 9. Yəni 9 dəfə düşürdüz. 1620 böləndə 180-ə 9 dəfə n də bərabərdir 11. N-i tapdıq 11. İndi variantlarda diaqonalların sayını veribdir, tərəflərinin sayını veribdir. Bunları. Tərəflərinin sayı 11 olan variant yoxdur. İndi biz diaqonalların sayını tapaq. Diaqonalların sayı düsturda n vurulsun n minus 3 bölünsün 2-dir. 11 vurulsun 11 çıx 3 bölünsün 2. 11 vurulsun. 11-dən 3 çıxanda 8 bölünsün 2. O deyəcək 44. D variantına uyğun gəlir. Birincisi idi. İkinci də. Bir xarici bucağı 20 dərəcəyə bərabərdir. Xarici bucaq 20 dərəcədir. Xarici bucaq 20 dərəcədirsə, onda biz tərəfinin sayını tapmaq üçün 360-ı bölək xarici bucağına 20-yə. Eləcə 18. Tərəflərinin sayı 18-dir. Y variantına uyğun gəlir. Diaqonalların sayını da tapaq. 18 vurulsun. 18 çıx 3 bölünsün 2. Bərabərdir. 18 vurulsun. 18-dən 3 çıxanda 15 bölünsün 2. 135. Diaqonalların sayı 135-dir. A variantı da uyğun gələcək buna. Nəhayət, üçüncü də bir xarici bucaq, daxili bucaq xarici bucağından 120 dərəcə böyükdür. Yəni, baxın. Daxili bucaq xarici bucaqdan 120 dərəcə böyükdür. Xarici bucağı x götürsək, daxili bucaq bundan 120 dərəcə böyük, x plus 120. Biz də bilir ki, bunların cəmi 180 olmalıdır. Toplasaq, 2x plus 120 bərabərdir 180-ə, 2x bərabərdir 60-a, x bərabərdir 30-a. Yəni, xarici bucaq 30 dərəcədir. Xarici bucaq 30 dərəcədirsə, onda biz 360-ı bölək 30-a bunun tərəflərinin sayını tapaq. N bərabərdir. 360-ı xarici bucağına böləndə tərəflərinin sayı olur 12. Tərəflərinin sayı 12-dir. Belə variant yoxdur. Ancaq diaqonalların sayını da hesablayaq. 12 vurulsun. 12 çıx 3 böl 2. 12 vurulsun, 9 bölünsün, 2, 6, 6 dəfə 9-um, 54. Uyğun gələcək C variantı buna da. C, deməli, 1D oldu, 2YA, 3D C. 44. Deməli, baxırıq 45-ci suala. Düzgün N bucaqlıda bir xarici bucağı 45 dərəcə verib, bir təpədən çıxan diaqonalların sayı N onu soruşur. Bir də diaqonalların sayı N onu tapmalıyıq. Deməli, dedi ki, bir təpədən çıxan diaqonalların sayı N çıxılsın 3-dür. Yəni, biz bunun xarici bucağına görə tərəfini tapıb, N çıx 3-lə bir təpədən çıxan diaqonalların sayını, N vurulsun N çıx 3 böl 2-lə isə ümumi diaqonalların sayını, həmçinin eyni 45, birini də 40 dərəcə ilə K-nı və L-i hesablamalıyıq. Deməli, birinci, 45-ci sualda birinci, alfa bərabərdir 45 dərəcədir. Alfa bərabərdir 45 dərəcə. Biz də dedik ki, xarici bucaq 45 dərəcə, tərəflərin sayı n bərabərdir 360-ı bölməliyik bir xarici bucağına 45-ə. Bərabərdir 8. N 8 isə bir təpədən çıxan diaqonalların sayı n verib bizə cədvəldə. Bir təpədən çıxan diaqonalların sayı n çıxılsın 3-dür. N-imiz 8-dir. 8 çıxılsın 3 bərabərdir 5-ə. N bərabərdir 5 oldu. Ümumi diaqonalların sayını n-lə işarə olunubdur. Düsturda n vurulsun, n çıxılsın 3, bölünsün 2-dir. Bu n-lə bu n fərqləndi. Deməli, n 8 isə 8 vurulsun, 8 çıx 3, bölünsün 2.
8 vurulsun, 5 bölünsün 2, 40, 40'ı da 2'ye bölündə 20. Deməli, n bərabər oldu 20'ye. Sonra isə alfanı 40 dərəcə verib, yine eyni qaydanın, alfa bərabərdir 40 dərəcədirsə, tərəflərinin sayını tapmasın, xarici bucaqlanı cəmi 360 dərəcə, bir xarici bucağını 40'a böləndə eləyəcək 9. N bərabərdir 9. N 9 tapdıq, N 9'dursa, deməli biz K'nı tapmalıq, yəni bir təpədən çıxan diagonalların sayını K'yla verib bizə. Bir təpədən çıxan diagonalların sayı K'dır. N çıxışından K'nı tapacaq. Diagonal sayı L'dir. N vursun, N çıxış bölü 2 ilə də L tapacaq biz. Deməli, K bərabərdir. Bir təpədən çıxan diagonal sayı N çıxılsın 3. 9 çıxılsın 3. Bərabərdir 6'dır. K bərabərdir 6'ya. L də diagonalların sayıdır. Ümumi diagonalların sayı N vursun, N çıxılsın 3 bölünsün 2. N də tapmışıq biz 9. 9 vursun, 9 çıxılsın 3. Bölünsün 2, bərabər 9 vurulsun, 6 bölünsün 2, 54 bölü 2, 27. El də bərabərdir 27'ye. Bizim bunların cəmini soruşurdu. M, N, K, L'in cəmi. M plus N plus K plus L, bərabərdir M'i tapdıq 5, N'i tapdıq 20, K 6, bu da 27. Bu da bərabərdir 58. Cevab olur 58.